Azərbaycanda ev ehtiyacı olan vətəndaşlara kirayə qaldığı mənzilə sahib olmaq üçün imkanlar yaradılır. Daha ətraflı iqtisadçı ekspert danışacaq. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin imzaladığı fərmana görə ipoteka və kredit zəmanət fondu balansdakı mənzilləri uzunmüddətli kirayəyə verəcək. Kirayə qalan vətəndaşlar bu mənzilin pulunu ay-baya ödəyərək də sonda həmin mənzilin mülkiyyət hüququnu əldə edəcək. Yeni qaydalara görə vətəndaşlar kirayə yaşadıqları mənzilləri ala biləcəklər. Kirayə pulu ödənilməzsə, evlər qaytarılarsa, o zaman ödədikləri pulu geri ala bilməyəcəklər. Yalnız yaşadığı evlə bağlı sığorta hadisəsi baş verərsə, bu zaman sığorta hadisəsi üçün ödədik vəsait sahib kirayəçiyə qaytarılacaq. Fiziki şəxsə büyünəşirsə, həmin şəxslərindən müraciət olacaq və bu zaman onların təbii ki, aylıq ödədiyi və ya rübli ödədiyi vergi nəzərə alınmaqla, dövrəyə nəzərə alınmaqla onların aylıq ə ödəmə imkanları məhdəşəcək. İstənilən vətəndaş kirayə mənzillərə sahib olmaq üçün müraciət edə bilər. Həmçinin evləri kirayəyə götürdükdən yalnız 3 il sonra başqa bir kirayəçiyə təhvil vermək və mənzilə sahib olmaq mümkündür. 3 ildən sonra isə növbəti 22 il müddətində istənilən zaman evin xərcini ödəməklə çıxarış qəbzi ala bilərlər. Əməyi ilə bağlı limitləri yoxdur, amma təbii ki, gəliri ödəniş etmə imkanı verməlidir. Məsələn, əgər aylıq ödəniş 300 manatdsa və həmin ailələrin ə təbiiçənin uşaqlar varsa, o zaman xərclər hesablandıqdan sonra, xərclər çıxıldıqdan sonra ə, qalan məbləğ 300 manat ödəməyə imkan verməlidir. Müraciətlər növbəllik əsasında elektron sistemlə qəbul olunacaq və qeydiyyat asan xidmət tərəfindən aparılacaq. Kirayə mənzillərin verilməsi prosesi 2019-cu ilin ikinci yarısı üçün nəzərdə tutulur. Mümkündür ki, fond müxtəlif binalardakı satılmamış, hazır mənzilləri kirayə çıxara bilər. Yaşamak üçün ev lazımdır. Sentyabrın ikinci yarısından etibarən kirayədə yaşayan vətəndaşlarımız artıq qalmaq şərti ilə evlərlə təmin ediləcək. Tural İbrahimov, Vasim Miradamoğlu Space